Artıq Heydər zirvəsi görsənir. Yəni bu yol o qədər də asan yol deyil. Bu yol qıraqdan asan kimi görsənsə də biz bura gələnə kimi bir yerlərdən keçdik ki yəni oranı artıq çəkib göstərə bilmədik. Sürünə gəldik daha doğrusu. Çətinliklə Heydər zirvəsini görürük. Bizi yerini tamamız yanıyor. Təqribən hətta 3500 3600 metr hündürlükdə olarız təqribən. 3650 təxminən belə olur. 3600. İndi zirvə də 3751 metrlikdə yerdir. İş odur ki o zirviyə qalxaq, biz aşağıdan asan görünür. Dayaqdan qalxır, çox yer biz asan görünürdü. Birinci səfər edəcək. Həm bu uzaqda görsənən Şah Dağ zirvəsidir. 4000-dən yuxarıdır onun hündürlüyü. Həm belə zirvəyə az qalıb, amma bizim halımız qalmayıb. Getməyə. Afrosiyatik. Yəni, hamı bizdən qrup artıq dağılıb, yorğunluqdan, fiziki cəhətdən biraz güclü olanlar qabaqda gedir, biraz zəif olanlar arxada gedir. Yəni, çətinlik, əziyyət, əsas odur ki, hamı gedir. Və alpinistlər arasında belə bir deyim var. Ən yaxşı alpinist sağ qalan alpinistdir. Şərt o deyil ki, zirvəyə birinci çıxasan, hamıdan qabaq gedib zirvəm plakatın yanına çatasan. Ən yaxşı alpinist sağ qalan alpinistdir. Şükür Allah, hamımız da sağ salamat gəlib çıxdıq. Burada demək olmaz ki, mən birini satdım, o axırını satdı. Əsas o da hamı satdı. Yəni, hər adamın işi deyil bura gəlmək. Yəni, bura gəlib satanlar... Düşmək üçün ehtiyat saxlamaq lazımdır. Böyük çətinlik olacaq yəni kəndidə. Kəndə çətinliklər olacaq. Həm yorğunluq, həm üz aşağı, daşlar, sıldırım qayalar, biraz qar, buz, sürüşkən, çoxunu da geyimi. Qaydasında deyil. Və götürək biri bundan, krasovka yay ayaqqabısından durub gəlib qıraq. Krasovka ilə gəlib, biz özümüz əskər ayaqqabısından gəlmişik. Birinci qalıb gələnlər var, biri mənim. Yəni, orada qaqaş var ki, Şəmin müəllimin şalvarını geyinib gəlibdir. Nə geyinib? Şəmin müəllimin şalvarını geyinibdir. Yəni, belə... O, aparat özlə. Aparat özlə bir çətinlikdir. Nə oyuna qalxmışam. Nəzgi var asılı. Bu da qar adamıdır, gördünüz ki. Buralarda yaşayır. Nəzgi var asılı asafa TV, istədik mi qalxır düşür. Yaşıl qar adamıdır. Qalxalım biz yavaş yavaş. Gedək. Dayanıb gözləməyin də mənası. Gedə bilirsə bunun arxasını da gedək. Bu, gedirsə biz gedək. Bizim burada qalmağımızın mənası yoxdur. Nəzir və az qalxır. Sasana yaxında bir çəkiliş eləyərik. Sasana yaxında bir çəkiliş eləyərik.